Bir ana övladının ürəyinin diri-diri çıxarıldığı görüntünü görsəydi, nə hiss edərdi? Həmid Rıza Rəcəbzadə Əhl-i Beyt məddahı, İmam Hüseyin aşıqı idi. O 2 həftə idi ki, itkin düşmüşdü. Həmin vaxt ailəsi Kərbəlada, İmam Hüseynin müqəddəs hərəminin ziyarətində idi. Ailə Kərbəladan qayıtdıqdan sonra Həmid Rıza Rəcəbzadəni qaçıraraq şəhid edənlər Pəhləvi tərəfdarları, yəni İranın keçmiş şahının muzdurları onun diri-diri ürəyini bədənindən çıxardıqları videonu anasına göndərdilər. Düşünün. Bir ana övladının şəhadət xəbərini almaqla kifayətlənmədi. Övladının diri-diri ürəyinin bədənindən çıxarıldığı görüntünü də görməyə məcbur edildi. Bəs Həmid Rızanın günahı nə idi? Onun günahı yalnız İslam inqilabının tərəfdarı olmaq, Əhl-i Beytə məhəbbət bəsləmək və İmam Hüseyin üçün rövzələr, mərsiyələr oxumaq idi. Bu şəhidin qanı Əhl-i Beyt məhəbbəti uğrunda axıdıldı. Salam olsun Həmid Rıza Rəcəbzadəyə. Salam olsun İmam Hüseyin yolunda canından keçən bütün məzlumlara. Allah Taala onun şəhadətini qəbul etsin və ruhunu İmam Hüseynin və Əhl-i Beytin yanında məqamlandırıb qərar versin. Bir